Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllibov vəfat edib. Ex-prezident bugün 84 yaşında dünyasını dəyişib. Uzun müddətdir ağır xəstəlikdən əziyyət çəkən siyasətçi son günlər nitq qabiliyyətini itirmişdi. Qeyd edək ki, o 1991-ci ilin avqust ayından 1992-ci ilin mart ayına qədər Azərbaycan Respublikasının prezidenti olub, Allah rəhmət eləyin, amin.